Çox sağ olun. Demək, mən bugün gənclərdən danışacağım. Son vaxtlar gənclərimizi harada görmək olar? Aha. Ya internetdə, ya diskotekada, ya da ki barda. Söhbəti yox demək, nəysə sözüm onda yox, o günlərim ad günüm idi. Deyirəm, o gün ad günüm idi. Bir balaca uşaq. Sağ olun, çox sağ olun. Uşaqlar mənə hədiyə almışdılar. Uşaqlar mənə hədiyə almışdılar. Nə səbəb ola bilər, bəlkə məni görmək istəyən oldu, hələ buradayım da, arxadayım. Nəsə, hədiyəni verirlər mənə, 24 yaşım mübarək. Neçə? 24-dür. Naxadı pasport. Baya 24 yaşın var, nə oturmuşsaq evdə? Davay, bara əylənməyə uşaqları da qırdım ki, çoxluq ermənilikdir də, ona görə nə lazım? Tək gedəcəm. Gəldim, elə bara yaxınlaşıram, gördüm bir qardaş, çüv ələyəqa. Qardaş, burada bar hardadır? Bar lazımdır, ma barla, dedim ana, bar bar bağırsan, barım deyə qabaqda, dönürsən, sola girirsən. Ha, sağ ol, sağ çoxsun, mən elə yavaş-yavaş gecə-gecə gəldim, düşürəm ki, axırana qardaşın qabağın kəsir. Hara geçsən, bir dəqiqə daha nə, proxodnoy dvor zatdı, hə? Naxadnoy zvordu, qardaş. Bəs salamla. Belə olmaz. Nə tər olar bəs? Belə olmaz da, əynini soyun sonra. Kərdəşlər lüttü, qardaş. Orada önlü belə də var, belə də. Allah, badığım canı. Hay can, qardaş. Olmaz da, mütləq soyunmaq lazımdır, qardaş. Mən soyunaram, aha. Prosta alt paltarımın rəngi biraz şiddi. Biraz da xloraca da düşüb, adam arasına çıxası döyləyik. Bəlkə mən bu dəfə şalvarın... Aa, sən şalvarımı istəyən var, ala. Talxoz, hansı safxoz, qardaş? Aa, safxoz deyil, davay, soyun qutqanı ver ora. Hayır ola, qutqanı verməliyəm. Alamı qutqanı ora verir də, onda cübləyəm boşaldıcaq. Boşaldı, yaxşı, boşaldı. Qardaş, cibdən nə boşaldmadı? 2 dənə zavod çörəyi, yarım kiloya yaxın qənd, şəxsi qaşıq, qəşək stəkan, bir də paket çay. Ciblər olub, spartivni sunka. Qardaş, hazırdır, nəsə biz də qutqamızı səliqə ilə verdik, qapı açılır, girdik içəri, əvvəl elə bildim, burada davadır. Məhlə məhliyə qırğın gedir. Sonra gördüm, əşi yox, hamı oynayır. Ağız deyəni, qulaq eşidmir. Aləm qarşıb bir-birinə. Birinci, qardaşlarımız oynayır. Sonra xanımlar oynayır. Hiss elədim ki, başqa qonaqlarımız da var burada. Aləm qarşıb bir-birinə. Baxdım ki, yer yoxdur, qardaş. Qaldıq ayaq üstə, vəssalam. Və gördüm, mənə mənə cavan oğlan yaxınlaşdı. Qəstiqiyyətin yoxdur. Var, burad, bu. Məkə cəhəl zələ, bomba kimi vidin figurum. Bara gəm, bu nə siqiyyət dava çəksən? Dözmədim. Başda da qəqəş bilmədi yansından çəkirsən, birazdan alırıq. Hə, pisə yox, tərdi o. Bax, brad, nə yandırmam? Qərdəşin, sən söz ver. Mən an içirəm ki, qəqəş, an içirəm ki, bu vaxt barmen yaxınlaşdı. Baxışın, nə içirsiniz? Ay, görürsən, an içirik, dava. Bir dəqiqə döz də. Andı yoxdur, yaxşı pivəmiz var. Ala bir dəqiqə canç. Andı çirəm ki, qəqəş. Mənim kimi ata yoxdur, bırad. Subayla abuzdan görəsiniz. Sağ ol. Sənsin olsun, bırad. Sağ ol, qəqəş. Mənim bugün oğlumun kiti toydu, bırad. Mənsin, sağ ol. Ne orada oynayan qırmızı yufqalı var, hə? Balaca, bu o məndir.
Allah saxlasın. Gel deyirəm, təkrarçılıq olmasın, sənin üçün olsun. Sağ ol qardaş, çox sağ ol. Elə qardaşla təzədən söhbət qızışırdı ki, mahnı dəyişdi qardaş. Qızlar oynayırlar. Qardaş yenə sökür. Bir də ayıldı ki, cəmat başqa cür oynayır. Axran ilə rastlaşır. Qardaşı təhərəyə çıxartdı çölə. Bu an içəri bir əmoğlu girdi. Demək, biz öz başımızı dəlləyə qıxdırırıq. Hiss olundu ki, qardaş düzücü dördüncü dəfədir ki, öz başını özü qırxır. Özdə güzgüsüz. Özdə qayçıda döyül, bıçaqdır, nədir, bilmirəm. Nəsə yaradır. Özdə mankör işləyir haradasa. Özdə 220 nəzatlar işləmir, minimum 1600 voltdur bunda. Elə bir ki, şotska girib gəlir, vay, başsız qaydasındadır. Burun 60 voltluq lambıçka. Özü də yanmış lambışka. Yanıb. Kostüma söhbət yoxdur. Söhbət yoxdur. Düz deyərsə 2-3 dənə parçadan hazırlanıb. Amma qəşəkdir, yəni 3 dənə jaketin üstündən qəşək səliqəli. Şalvarın ayağı da səliqə ilə girib corabın içinə, o da sapaşın içindədir. Bura kimi. Üstdən də baxırsan, çərə sapaşı corab sodabısı görsənir. Qaydasında. Saat da spartinli saatı bircə barmaqlar görsənir belə. Bu da azmış kimi. Birinci sözün olsa yaxşıdır. Nə gündəsiniz qızasız? Maskalara bax! Dedim, vəssalam, bircə bu qardaşın yeri çatmırdı burada, bu da gəldi, çıxdı, güzəldi. Bu vaxtı, deyəsən, bizim milli uşaqlar zakaz eləmişdilər. Ruski yadısını uşaqlar. Bizimkilər kruq yaradırlar. Şalvar da partladı. Hər şey düzəlib. Mən qızların geyimlərini sizə danışmaq istəyirəm. Deməli, bir xanım, yəqin ki, başlayaq yufqadan da, yəqin ki, şortik görmüsünüz. Kofta. 100% şortik görmüsünüz də. Yəni, mən dərzini alqışlamaq istəyirəm, zəhmət olmasa bir dənə. 50 santı parçadan həm yufqa, həm kofta tiymək, bu halaldır valla. Sonra obrisi qız, səbir edirsiniz, 11-ci sinif şagirdi, 3-cü sinifin şalvarını geyinib. Ödələb ki, zorla geyindiriblər abına. Saplara yazığım gəlir, ha. Saplar bax, belə durur, bir dənə əyildi vəssalan. Fəilədənə duruqlar. Məsələ, fikrim bularda. Durmuşam soykanın yanında, gördüm ki, bir qardaş qıza fatxot eləyir. Bax, belə özünü onu da vəzzətin edər. Belə durub, ağzını şorbasız adamsaq gətirir. Bağışlayın, şampan içəcəksiniz sən. Nə danışırsan, şampanski? Mən şampanski, alman bilsə məni tikə-tikə doğruyar. Bağırda ya. Yüz söhbət yoxdur qardaş, ağızın suyu gedir. Qızdan yaş soruşmazlar. Neçə yaşınız var? Sən neçə verərsən? Üç şirvan.
Mən 24 demək istəyirdim. 24 Şirvan, ay Allah. Öpürəm səni. Belə bir də belə çörüldüm ki, yanındakı yoxdur. Dedim, şükür Allah, biraz rahatlandıq. Gördüm, o tərəfdən məni sorur. Hə, bir dəqiqə, buraca qaqa. Ayaqdan durmuşsan, ayaqda. Götür, şöyürüm, rumka verir mi? Götür. Yox, sağ ol, götür. Yox, Allah, hədi götür, görüm də. Dedim, sən əlbəs salam, qana düşdük. Götürmüşsən, rumkanı əsasa durmuşam. Davay, iç. Ay, valla, məni sən də öyle, mən vur geçsin. Ay, yox, valla, vur da. Bir tost da, nə olur, İçim salatım yanır, qardaş. Ya, yaxşıdır, yaxşı. Ha, nə olur, nə qədər çürsən, araq da qutar, deyəsən. Valla, mən bir təqirəm. Sən biz araq almıyorsun, ha? Yox, al. Afisiyat, afisiyat deyilə bir pitif, ha? Qəli, bax, şimdi nə lazımdır? Canın azar lazımdır, bir balaca ləngi də. Bəyəşi 5000-li yaraqdan verin. Biz 5000-li yaraq içəni, ya. 4 şirvanlıq ver. 4 şirvan eşitəndə elə bil bel sütunum qaçdı. Selədim ki, oynadıcı. Özdən nəqdi deyirlər verməlisən, şirvanı verdisə yarım stəkan tər gedir, hər şirvana. Ye, suyum qutarıb. Su qalmayıb? Qardaş, araq elə təzə gəl, sürmüşdü, qəqə yerin yiyəsi gəldi, sən bizi bağışda da bir dənə. Durdum elə. Yavaş-yavaş dualaşırdım, gördüm qardaş məni çağır. Buraya gəl, həm. Bəyəkdən sən axtarıram, orada oturursan, buraya. Qəqə, bax, bunlar hamısı yolunu azdır. Bax, bunlar. Mən onları yoluna qaytarıcam, brad. Yo, valla, gecdir, qəqəş. Mən baxıram ki, sən olayı yola qaytaramayacaqsan. Ama mən olayı qaytaracam da, qəqəş. Yo, qaytaramayacaqsan. Ama qəqəş, qaytarmaq mənə üçün problem deyil. İki dəfə bir yer qaytarmışam, birini bu dəqiqə qaytararam. Yo, qəqəş, bura yox da, qurub ol. Bura yox. Davanla bir dənə indisk oynayaq səni. Yo, valla, qaytaracam, ha! Hə, yaxşı, oynayaq, oynayaq, oynayaq. Nəysə, başladı indiski, qardaşımız girdi ortalığa. Kardeş, oynuyoruz, oynamırız. Ha, oynuyoruz, oynuyoruz. O kızı görsen, sağırım oynasın bizle. Natasha! Svetlana! Ludmila! Tanya! O öyle bir tu... Ha! Tutuklanım! Buraya gel. Gel mi sen? Öyüf, koy gelmez. Koyacağız. Çaktı beni barın yanına, ne bilmem bugün buna rendiye götürmüşüm. Bir tane de yüz alırsan kardeşim hepsi. Yüzü götürüp. Körelmişim ey brat. Sen cansın. Tübe körelmişim. Ay yok kardeş, körelme, körelme yakış. Bu benim oğlumun. Kardeş, sit oydu. Ha, demek siz için mensin olsun. Heçen cahil sağlam, buna söhbettiler. Boy va, bunu va bağla. Bir yak özür dedi, ağlay bir dakika diyen. Ben bunu istiyorum kardeş. Sen kim oğlan timsanla bütün bu kızdan sağlığına. Aa, çok sağ ol. Sen ne yapsa olmasın kardeş, burada... ...çoktu da geçen kız daha çoktu. Ha, sağ ol kardeş, çok sağ ol. Hele bunu da vurdu, bu vakit medlenli müzika başladı. Gördün bayağı o mantıyor kardeşimiz adam aktarır. Kardeş etti. Bu vaxt gördüm mənə qəşən bir xanım yaxınlaşdı. Rəqs eləmək olar? Olar, yox olur. Getdi rəqs eləməyə. Gördüm xanım kiməsə baxır. Güzel başladı kıskanmağa da. Baxsın siz kimə baxırsınız? Ha, rəfiqənizdir, gözəl xanımdır. O xanım deyil, oğlandır. Ha, əş, nəyimizə lazım? Gəlin, tanış olaq. Adım Fərdadır. Və sizin? Tapdıq. Nə? Tapdıq. Mənim bu boyda bardan tapdığıma baxayam.
Seni tapmak yok, seni itirmek lazımdı buradan. Böyle çöl peşman oturdum, gördüm kardeşim. Ay, hara oturursan la, maskanı görmüşsün la. Bak o Rusi, bir yandan sana bakır Murat. Davay bir yana hareket. Aa, gördüm doğrudan da hanım bana bakır. Bak şimdi, ereksilemek olar, bular. Öyün Allah yıksın, bu boyda kız uşağı olur. Ha, o ne? Aa, bağıştın, bağıştın. Bağıştın, bağıştın. Bağıştın, bir balaza bir söz soruşmak istiyordum. Biraz uzaktasın. Sen diyeyim, benim elim belinize yaxşı çatmır, onlar kılsalarınızdan çıkıyor. Aa, çok sağ ol. Allah emir versin, sağ ol. Sizin telefon nömrəsi bilmək olar. Ha, çok sağ olun. Ha, gəlin rahat danışaq da. Oldu yaxşı, onda oturan da söhbət eləyərik, oldu. Ha, oldu. Elə tezəzə yaxınlaşmışdıq ki, oturaq. Burad yenə əl çəkmir məndən. Qəmiş olur. Murat, ben burada oğlanların hamısı, kardeşin əliyin altında böyüyen uşaqlar olur. Hansını zat sumarit eliyim? Göstər bir dənə bir kardeşin zat sumarit eləsin. Dedim sana bir dənə oğlan, seçeceğim bu dəvidi ya. Bak o kardeşi. Kardeş da maşallah. Başta bir dənə tüh yoktu ki. Tühdən söhbət üçün de misal çəkəsən ki, masal üçün bak bu da bab elə bir tühdür de yani. Ah, böyle lezvayla kaşını valla saklamış bab elədi ha. Mənlə buna tar maykaya bir tədəfəm belə eləyər və salam yoxuq da ikimizdə. On ne sənə? Hə, buraya gəl gəlmə. Oy, kələ, buraya gəl. Dedim vəssalam, istədiyin yarı deyə yetirdi pərver deyə. Çəkildim qırağa ki, bu dəqiqə kimsə tutacaq buradan. Səliqə ilə gözləyirəm. Qardaş gəldi. Mənlə sənə. Qardaş uduf. Səs çıxmır. Adın ol sənin. Fərda nə ol ki? Fərda deyir ki, səni sındırar. Mən dedim. Çox olmaz, ana, söyledim, sen de anladın yan yanında. Sen demişsin, ana, dedin. Yo, valla kardeşim, ben gələt ediyorum, ben. Ne, ne de? O, şimdi böyle güven, siz de benimle eğlenirsiniz, ne, bro? Yapıştı yakamdan elə bir ki, birinci sınıfın sunkasını kaldırır. İkimiz de bak, böyle havadayız. Dizey kanımın arasına girdi. Bugün Space kanalından konağımız var, Ferda burada iştirak edir. Bıdı! Bıdı! Bəli, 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 deyir. Davay, düş. Girdiler karnının arasına, çok sağ ol kardeş, sağ ol. Elə geldim ortaya çatdım, hamı çəkilir, bir alıqış gedir, bir fit gedir kardeş. Çok sağ olun, çok sağ olun. DJ ikinci elan edir. Görək Ferda kardeşimiz uşaqlara nə qulluq eləyəcək? Assalam. Çok lazım diyor. Bir daha şampanski. Sağ ol, kurbandı. Her sola. Ay oyun Allah yıksın. Pardon, 8 tane sol var, hele bir üzerinde kururlar. Bayağı çıktı, em oğlunu aktarım. Kardeş, ben edeyim seni çağıran. Bayağı ben edeyim, gel beni çıkart. Hemen o günden. Karnına bir sancı dolu, vinyak mı altından çıkan bıra. Ben 18 şirvan mənə başa saldı ki, böyle yerlere tez-tez gitmek lazımdı ki. Sen hiç kimden seçilmeyesen. Sizlere can sağlığı, mənalı ömür ve hoş istirahat. Sağ olun.